Barama mövsümünün başlaması ilə əlaqədar Ağcabədidə ipək qurtlarının bəslənilməsinə başlanılıb. Bu il rayon üzrə kümçülərə 1200 qutu barama qurdu paylanılıb. Ötən il baramaçılıqdan yaxşı gəlir əldə edən rayon sakinləri bu il də həvəslə ipəkçiliyə öz töhfələrini verəcəklərini deyir. Keçən il 2 qutu baramadan 126 kilo barama vermişik. Yaxşı gəlir götürmüşük. Yaxşı təsərrüfatdır. Bütün cəmiyyət üçün mən təklif edərdim ki, bununla məşğul olsunlar, çörəklərin qazansınlar. Bir ayda demək olar ki, ən yüksək göstərici 1000 manat, 1500 manat pul qazanırsın. Bu ilki barama 3 qutudur. 3 qutudan ən yüksək məhsuldarlığı götürəcəyik. Mənim öz fikrimcə belə çıxır ki, biz hər baramadan minimum 60-70 kilo qutudan barama verəcəyik. Keçən il 2 qutu götürmüşdüm, 120 kilo barama vermişdim. Bir illərim 3 qutu götürmüşəm, 200 verməyə çalışırım. Əziyyətsiz, belə mayasız, xeyri şeydir. Ötən il rayon üzrə 40 ton barama istehsal edilib. Bu il isə məhsuldarlığın 50 tondan çox olacağı proqnozlaşdırılır. Qeyd edək ki, baramaçılığın və ipəkçiliyin inkişafına dair 2018-2025-ci illər üçün dövlət proqramının təsdiq edilməsi haqqında Prezident İlham Əliyevin 27 noyabr 2017-ci il tarixli sərəncamı ölkədə bu sahənin inkişafına təkan verib. İpək qurtlarının yem bazasının bərpası məqsədi ilə 2016-2018-ci illərdə Ağcabədidə 380 min ədəddən çox tut ağacı əkilib. Rayon ərazisindəki mövcud və yeni salınan tut bağları, kümçülərin təcrübəsi, həmçinin bu sahənin gəlirli olması barama istehsalının ilbəil artmasına imkan verir.